Büyük Britanya 2023-cü ilin sonuna kimi 50 mindən çox Ukraynalı hərbiçinin hazırlanmasına vaxt ayırmaq istəyir. Bunu Büyük Britanyanın müdafiə naziri Grant Shapps bildirib. O, Hakim Mühafizəkarlar Partiyasından Manchester'da keçirilən qurultayında qeyd edib ki, Britanya Ukraynalı əskərlərə F-16 döyüş təyyarələrini mənimsəməkdə kömək edir. Shapps ümid edir ki, ilin sonuna qədər 10 minlərlə Ukraynalı təlim prosesini uğurla başa vuracaq. Bundan başqa, Böyük Britaniya oktyabrın 15-nə təyin edilmiş parlament seçkilərindən əvvəl ölkənin təhlükəsizliyini təmin etmək üçün Polşaya qırıcı təyyarələrini göndərib. Grant Shapps'in sözlərinə görə, bu addım Polşanın xahişinə cavab olaraq atılıb. Shapps'in fikrincə, bu, Rusiyanın müdaxilə təhlükəsi fonunda NATO müttəfiqinə dəstək üçün güclü siqnal olacaq.